Görünür çakamamın seni hoş gelmiş. Yok, çok hoş geldin. Eli ona göre demeli bir saat gel basın Hüseyin ile. Ay hanımlar, ne olup kim de gelmiş seviyorsunuz? Allah koysa Sultan Bey bugün sabah size de verer. Gelip eviyesi, oluşak sahibi olarsınız. Onun hiç gelmeniz böyle olmaz. Ah kelle, o tür hiç bizlere verirler. Hiç vermeseler yakış olur. Oy, buna sözü danışırsan Ayhan'a. Doğru deyirəm valla. Hiç bilmirsən seni kime verirler. Elin kim olacak? Getdiyin adam cavandır, qocadır, keçədir, qoturdur, adam döyəndir. Bəs acı köhrə. Onda da hərə getmə. Evdə qal, on çuvalını tay olacaqsan. Buy, Allah eləməsin. Mən deyirəm ki, evdə qalıb on çuvalını tay olasan, mən onu demək istəyirəm ki, belə adam əvvəlcə bir görə ki, kimə ərə gedir. Baxa, bəyənə, təhər təhrünə bələd ola, sonra ərə gedir. Elə söz danışarsan ki, bişmiş toyğun gülməyə tutar. Sən bu dörd divar içində kimi görə bilərsən? Hələ baxıb bəyənə sən də. Elə olanda evdə qız qalmaq yaxşı. Əşi, necə qalmı sərə versin? Mən qaçıb gedib nişanını görərəm. Evinə işinə baxaram. Sonra gəlib hamısını sizə danışaram. Yaxşı, Aytelli. Görünür ki, bizim adaxımızı bir sən görsən kifayətdir. Dəxi bizim görməmiz lazım deyilmiş. Yox, xanım, əvvəl mən görərəm, sonra siz görərsiniz. Yaxşı, Aytelli. Qoy səndəyin olsun. Tək ki, bizə də versinlər, bir də qalan asandır. Yox, mən ciyət görüb bəyənməyincə, ərə getməyəcəm. Amma siz elə görməmişdən ərə gedərsiniz. Valla xanım, elə görməmişdən ərə getmək lazımdır. Yoxsa əvvəl görəndə, daha sonra yaxşı olmur. Amma görməyəndə, ürəyin hələsir ki, bir tez görəsin.
geri gedirəm. Sırağa gün həkim Mirzəyə deyirəm ki, oram ağrıyır, buram ağrıyır, deyir bir arvada. Hani elə bir arvaç uğruma gəliydi, mən dalıydım. Əlbəttə, mənə qız verməzlər, çünki yaşım çoxdur, pulum da azdır. Və bir də tazadan top tüfəngi ilə evlənmək mənə yaraşmaz. Mənimki bir halıca dulluca arvaqdır ki, bir nəfər molla, 3 manat pul, bir kəlləqə nəvvət salam, şüt tamam. Ondan sonra arvaq başlar gecələr bığlar məhəna yoxar, səhərlər də yuyar, yatanda da belmə soyuq dəyməz. Qərəz, gedək bazara görəş nə var, nə yox. Maybe.
atmış, necə şey oğlandır? Xanım, ay xanım, bu tumanlıq nə yaxşıdır? Baxın, ay qız, nəyə lazım olan şeydir? Sənə lazım olmaz, amma tənliyə lazım olar. Doğru buyurursan xanım, nə qədər kəsin? Arşına neçədəndir? Heç nə, 12 gəlmişdən. Lap sizə 10 gəlmişdən verərəm. Bu cür çıxın arşını, biz həmsə 8 gəlmişdən alırıq. Elə versən, 10 arşını kəs. Zərər yoxdur xanım. Mənə gələrmi? Qızı bilmirəm. Amma o atası Sultan bəy bilsə ki, mən arşınmalçıyam. 100 ildə qalsa... Gəlsən, görürüm. Asiya demişəm. Arşınmalçının sifəti yaxşı idi. İndi Asiyaya desən ki, gəlsən ona ərə verək, bir əşir qatar ki, əgər ki, mən arşımalçının tayıyam. Amma məncə, arşımalçı pis iş deyil ki. O da tacir kimi bir şeydir. Vallah, atam razı olsa, mən ona əl gedirəm. Çünki, nəsə yoxdə olsa, özünü görmüşəm. Bilirəm ki, şiir deyil, kör deyil, keçəl deyil. Sifət də xoşuma gəldi. Üzü də nəcib adamın üzünü oxşuyur. Vallah, onu qəşən giydirsən, bir oğlan çıxar ki, bəy balası kimi. Mənə deyir ki, sənin əlin bərəkətlidir. Özü də elə baxır ki, elə bir tək məni görür. Ah, bir də görsəydim, yaxşıca diqqət edərdim. Mələr danışıram, bəlkə onun arvad uşağı vardır. Qorxdurum. Qorxmayın, xanım, qorxmayın. Mən arşını haralardasa buralarda qoyub gözmüşüm. Olsa burada qalardı. Zərər yoxdur, xanım. Evdə ayrı aşımın var. Xanım, deyirəm Sultan bəy 12 dənə sizin kimi qızı olaydı. Yəni, nə demək istəyirsən? Onu demək istəyirəm ki, birini mollaya, birini tacirə, birini bəyə, birini seydə, axırda da birini də mənə verəydi. Nə olar ki? Amma verməz. Çünki o bəy adamdır, mənsə bir aşınmalçı. Görünürsən, subaysan. Lap subayam. Allahın altında işim də çox yaxşı gedir. Nə üçün indiyə qədər evlənməyibsən? Ay xanım, mən necə evlənim? Görmədiyim qızı almaram. Gördüyüm qızlardan da bir nəfər olub ki, onu da mənə verməzlər. Qız özü sənə getməzmi? Yəqin ki, getməz. Çünki o bəy qızıdır. Sən əvvəldə qızsan soruş. Sonra de, nə bilirsən getməz. Doğru buyurursan xanım. Yaxşı, elə isə də görüm. Mənə gələrsən mi? Kim? Mən? Əlbəttə sən. Xanım, göz gördüyü könül sevdi. Gözüm səni görən kimi, qəlbim sırfınmağa başladı. Vallah, mənimki də elə oldu. Sadece
Thank you.
Süleyman'ı görsen, göndereceğim elçi. Bu ev, bu hayat, bu küçe, hamısı üzüme gülür. Ölüb. Axı burası var ki, mən də.
Ne olur Allah'ın emridir. Taş senin başında görünmeyip ki. Orasını bilirəm. Ben sarasını bilmirsən. Gel biz kimik bir iş edək. Ne iş? Bu işinə sən dolanasan nə demən? Heç nə başa düşmürəm. Başa düşmürsən, əcəb bilməzsən. Bəs eləyisə qulaq as gör, nə deyirəm, adı bilməz. Yoxdur məndə bu. Arvad əlimə göydən düşmüş kimi olmuşdur. Əsr
Yasin ben deyən halınızı duyan damlar var idi.